Tamam, hoş gördük. Yeniden sizinle həmiş olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan üzrə ekspert, bədən dili üzrə mütəxəssis Elnar Rəhimov Tambovski. Bugünkü mövzuda danışmaq istəyirəm ki, istisnai hallarda, təbii ki, qadın və kişi münasibətlərində və yaxud da evliliklərdə paranoid qadın kişini real xəyanətə necə sürüklüyür? Yəni, burada ailələrin çoxunda ümumiyyətlə rast gəlinən hadisələrdən biri təbii ki, kişinin real xəyanətləridir, hansı ki, qadın bunun şahidi olur. Hansısa bir təcrübəyə əsasən bir dəfə, iki dəfə xəyanət görür, ondan sonra başlayır kişidən şübhələnməyə ki, hə, bu demək olar ki, mənə xəyanət eləyə bilər və eləyir. Bu, hansı ki, normaldır, söhbət burada bundan getmir. Amma bəzi tip qadınlar var ki, hansı ya paranoid şəxsiyyət tipidir, ya da şəxsiyyət bozuntusundan əziyyət çəkirlər, onlar kişiləri artıq xəyanətə sürüklüyürlər. Bu tip qadınlar iki formada özünü göstərir. Birinci tip ümumiyyətlə heç bir sübut, sənəd olmadan, heç bir açıqlama olmadan birbaşa olaraq xüsusi inanca sahib olmaqlarıdır ki, yəni bütün kişilər istənilən halda xəyanət edirlər. Hansı ki, yəni real bir həyatında belə bir təcrübə də olmayıb. Bu adam təzə ərə gedib. Ümumiyyətlə heç əvvəllər də deyək ki, sevgilisi olmayıb. Belə bir şey olmayıb, baş verməyib həyatında bir dəfə də olsun. Digəri isə ümumiyyətlə, kişinin hər bir hərəkətini, hər bir deyək ki, şübhəli hərəkətini, yəni onun baxımından gələn şübhəli hərəkətini xəyanət kimi dəyərləndirir. Hə, kişi çıxdı balkona, telefonla danışsa, deməli, ha, niyə görə balkona çıxıb? Deməli, nədir? Qızla danışır ki, balkona çıxıb. Niyə görə filan adama qıza belə baxdı, məsəl üçün? Ha, deməli, nədir? Ona nəsə namyok vermək istəyir, eyham vurmaq istəyir. Ha, halbuki elə bir şey yoxdur, bunlar hamız təsadüfən də ola bilər. Yəni, real bir heç nə yoxdur. Bütün günü qadın günün çox hissəsini həyəcanla, deyək ki, qorxu ilə keçirdi ki, kişi buna xəyanət edir və yaxud da necə deyir, xəyanət eləyəcək, elə mərəfəsindədir və onu tərk eləyəcək. Hətta bu proses yatağa da daşınır. Təbii ki, yataqda da qadın öz həyəcanı ilə, qorxuları ilə, şübhələri ilə birlikdə kişinin beynini xarab edir, onunla bölüşür və təbii ki, sevişmə və cinsi münasibət belə, yəni istək üzərində qurulmur və belə deyək ki, bir rutin halına alınır. Sanki elə bir ki, bu vəzifədir, bir borcdur, sanki bu olmalıdır. Bəzi xanımlar ümumiyyətlə heç bu qəzəblərini, qorxularını, şübhələrini gizlədə bilmir. Yəni, kişiyə birbaşa olaraq bunları bildirir. Bəzi xanımlar isə bütün bunların hamısını aşırı deyək ki, seksuallıqla, seksual geyimlər geyinməklə, şopping eləməklə, deyək ki, çox gözəl gülüşlə maskalanmağa başlayır, yəni əslində ərinə bunu bildirmir. Amma gec-tez energetik səviyyədə bu kişi bunu hiss eləməyə başlayır ki, nəsə yerində deyil. Necə ki, biz insan olaraq, məsələn, bəzən elə insandan qarşılaşırıq ki, heç onu tanımırıq, həyatımızda ilk dəfə görürük, amma görürük ki, nəsə elə bir ki, bu adamda var, nəsə loru dillə desək, aurası ağırdır, bizə özümüzü çox pis hiss elətdirir, biz onun yanında özümüzü çox ümitsiz, güçsüz, eyni zamanda maraqlıqsız, lazımsız hiss eləyirik. Eyni şeyi də kişi hiss eləməyə başlayır. Elə ki, qadın aşırı həddindən artıq həyəcanlı oldu, yəni hər zaman evdə, deyək ki, bu haqda söhbətlər getdi, kişi artıq o qədər bezir ki, ona açıqlama verməkdən ki, valla belə deyil, valla elə deyil, subutlar da göstərir, şəkillər də göstərir ki, mən dostlarımla idim, bax, bu saat buradaydım, deyirsən, filan kəsdən zəngiləs olur. Yenə də xeyri yoxdur, bunun əmin o qadına təsiri olmur. Kişi yavaş-yavaş nə edir? Başlayır ondan birinci uzaqlaşmağa. Heç bu xəyanət deyil, ha? Sadəcə uzaqlaşır bu problemlərdən. Yəni, bu hansı şəkildə özünü büruzə verir? Məsələn, deyək ki, belə deyək, işdə çox vaxt keçirdir, əgər işləyirsə. Dostları ilə, əgər çayxanadadırsa, çayxanada çox vaxt keçirdir və yaxud da haralarısa gedir. Bir sözlə, müxtəlif bəhanələr olur ki, evdə bu adam nədir, tapılmasın. Və belə olduğu müddətdə bu qadının qorxuları, şübhələri, həyəcanı 3-4-ə qatlanır. Və fikirləşir ki, aha, bax, mən dediyim, nə olur, başlayır yavaş-yavaş təsdiqlənməyə. Və bu daha uzun müddət davam etdikdən sonra kişi artıq bezir, real şəkildə nə edir, qadına xəyanət edir, axırda da qadını tərk edir. Bugünlük bu qədər. Sağ olun.